Hamı ayağa durdu. Hamı ayaq işlədi, amma biri 2 ay müddətinə həbs qəti imkan tədbiri. Hansı maddə ilə təqsir edilir? Elton müəllim. Nə ilə? Şərh bitdi. Elton müəllim, nə ilə əlaqədar? Hansı maddə ilə təqsirləndirilir? 125-ci maddə ilə. Əsas səbəb nə göstərilir Elton müəllim? Nəyin səbəbi? Həbsin səbəbi nədir? Həbsin səbəbi absurd ittiham, absurd ehtimallar, konkret heç bir arqument yox. Həbsini öz fəaliyyəti ilə əlaqələndirir. Hanı? Budur. Budur. Hə, çək. Eşq olsun. Eşq olsun. Qanunsuzdur. Qanunsuzdur. Xəncəxan, Xəncəxan. Qapıyı açın, qapıyı açın.